canım. Sən mənə anasan, anamdan əziz. Sənə məhəbbətim dənizdir dəniz. Ömrümün bir anı keçməsin sənsiz. Ey mənim varlığım, qəlbim vicdanım. Mən sənə qurbanam, Azərbaycanım. Vurulur bir dəfə hüsnünə baxan. Göy-göllə, kəpəzlə bəzənib yaxan. Füzuli şeirin oxuyanda xan. Dünyaya yayılır sözüm dastanım. Sən də ucalırsan, Azərbaycanım. Evdə qalaq, sağlam qalaq. El bilir ki sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan, özünü qoru, evdə qal, biz birlikdə güdürük. O günəşdir, işıq saçır, saçacaqdır zaman zaman. O başımın fərah tacı, elim obam Azərbaycan. Bu cahanda o bir aləm, o bir polad, o məhdəşəm. Təbiəti dərdə məlhəm, suyum, havam Azərbaycan. Evdə qal, sağlam yaşa. Varamma, yoxamma, yağqır səsəm. Hələ deməmişəm sözümü, vətən. Adına yaraşan bir iş görməsəm, tutmaz mı çörəyim? Gözümü, vətən, razıyam, bir əlcə buludun olum, daşına çevrileyim, palıdın olum, istərəm layiqli övladın olum, torpağın göğərsin, izimi, vətən, səndədir əzəmət, səndədir hünər, hər ilin, hər ayın yeni bir zəfər, ömrünü, gününü, naxışlar bəzər, bu qızıl bayraqlar, düzmü, vətən, bir ola, güzül ola.